снайпер. Я служу в военной части 66-401, 4-я гвардейская военная база. И хотел бы рассказать свою историю. Ну, так вот, начало нашей истории получается так. Ukrayna ordusu daha bir Rus hərbiçisini əsir götürüb. İşğalçı ordunun snayperinin etirafları Ukrayna Telegram kanallarında yayılıb. Donetsk vilayətində əsir düşən snayper Ukraynaya göndərilərkən yazılı şəkildə dinc əhalini öldürməyə razılıq verdiyini deyib. Əsir bildirib ki, hərbiçilər belə razılıq verməkdən imtina edəcəkləri təqdirdə ordudan qovula və ya həbs edilə bilərlər. Əsirin görüntülərini sizə təqdim edirik. Убивать мирных граждан Украины 29 апреля. И все люди подписали, ну, которые с нашей роты были. Я написал рапорт 29 числа. Некоторые писали отказ на рапорт, но сам полит сказал, типа, пишите рапорта заново. И то, что надо ехать. Сказал, типа, если не поедете, либо на губу поедете, либо просто уволят. 4 числа мы уже поехали с Моздока в Республику Украина.